Hörmətli izləyicilərimiz, bugündən biz mamolog cərraha ən tez-tez verilən sualları cavablandıracağıq. Əgər sizi maraqlandıran suallar varsa, mənim Instagram səhifəmin direkt bölməsinə göndərə bilərsiniz. Təbii olaraq o elə deyil. Əgər sizdə süd vəzinin onkoloji patologiyası aşkarlanıbsa, o demək deyil ki, siz orqanınızı itirəcəksiniz. Hal-hazırda bizim əlimizdə bir çox onkoplastik, orqan qorucu əməliyyatlarımız var ki, süd vəzinin onkoloji patologiyasında nəinki xəstəliyi müalicə edib, hətta orqanın estetik görünüşünü belə daha da mükəmməlləşdirməyə imkan yaradır. Ona görə də, əgər onkoloji patologiya aşkarlanıbsa, mamoloqa müraciətinizi təxirə salmayın və vaxtında müraciət edin, yoxlanın və lazımi müalicənizi alın.